Yanvarın 19-da Fövqəladə Hallar Nazirliyinin Akademiyasında 20 Yanvar şəhidlərinin xatirəsinə əsl olunmuş anma mərasimi keçirilib. Mərasimdə iştirak edən Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirinin müavinləri, nazirliyin məsul işçiləri, akademiyanın müəllim heyəti və kursantlar əvvəlcə vətənin müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş şəhidlərin əziz xatirəsini bir dəyərlə xıçqotla yad ediblər. Sonra çıxış edən akademiyanın rəisi general-mayor Pəna Süleymanov Müstəqilliyimiz uğrunda mübarizədə həlak olan qanlı Yanvar şəhidlərinin xatirəsinin hər zaman ürəklərdə yaşayacağını deyib, Fövqəladə hallar nazirinin müavini general ehtinad etibar Mirzayev çıxışında xalqımızın müstəqillik və ölkəmizin ərazi bütövlüyü uğrunda mübarizəsi tarixində şanlı səhifələrdən biri olan 20 Yanvar hadisələrindən ətraflı bəhs edib, həmin ağır günlərdə ulu öndər Heydər Əliyevin respublikamızın Moskvadakı daimi nümayəndələrinə gələrək öz xalqı ilə həmrəyliyini nümayiş etdirdiyini Məs onun yenidən siyasi hakimiyyətə qayıdışından sonra 1990-cı ilin 20 yanvar hadisələrinə hüquqi-siyasi qiymət verildiyini diqqətə çatdırıb. Mərasimdə Akademiyanın rəis müavini polkovni Qafət Qurbanov Azərbaycanın dövlət müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olmuş qəhrəmanların şücaətindən bəhs edən mürüzə ilə çıxış edib. Sonda qanlı yanvar hadisələrlə bağlı sənədli film nümayiş olunub.